Mən bizim bütün izləyiciləri salamlayıram və vaxt tapıb bizim kanalı izlədiyinizə görə sizə öz təşəkkürümü bildirirəm. Bugün mənim danışacağım mövzu mənə verilən suallar içərisində öz aktuallığını saxlamaqdadır. Bu mövzu bu sual ondan ibarətdir ki, prostat vəzinin müayinəsi necə aparılmalıdır və necə olur? Ümumiyyətlə, prostat vəzi kişilərin əsas reproduktiv sistem orqanlarının içərisində birinci yerdə duran orqanıdır və təsadüfi deyil ki, bu orqanı çox vaxt kişilərin ikinci ürəyi də adlandırırlar. Bu onunla əlaqədardır ki, bütün silik cinsiyyət sisteminin bütün prosesləri prostat vəzi vasitəsilə regulə olunur. Yəni ki, istər siliyə çıxma aktı, istər silik cinsiyyət sistemi ilə bağlı müəyyən addımların, müəyyən bir reaksiyalar, yəni ki, konkret cinsi funksiya və s. bunlar hamısı məhz prostat vəzi vasitəsilə idarə olunur və ona görə də prostat vəzinin çox mühüm əhəmiyyəti vardır kişilərin sağlamlığında. Prostat vəzinin müayinəsi nə vaxt aparılmalıdır? Sual belədir. İlk növbədə prostat vəzidə müəyyən bir narahatçılıq, müəyyən bir diskomfort yarandıqda bu aparılır. Yəni ki, sidiyə çıxma aktında yaranan müəyyən problemlər, yəni tez-tez sidiyə çıxma varsa əgər, ağrılı sidiyə çıxma varsa əgər, bundan başqa silik kanalından hər hansı bir ifrazat gəlirsə, bundan başqa uzun müddət bir vəziyyətdə oturduqdan sonra yaranan əgər bir ağrı, bir hissiyatı varsa, yəni aralıq nahiyəsində bir ağrı hissiyatı əmələ gəlirsə, bundan başqa silik cinsiyyət sistemində əgər müəyyən bir çatmamazlıq, yəni ki potensiya pozunluğu, elektrik disfunksiya vardırsa, bundan başqa əgər sidiyə çıxarkən ağrı varsa, bütün bunlar prostatın müayinəsinin aparılması üçün göstərişlərdir. Ümumiyyətlə, prostat vəzi xəstəlikləri son illər cavanlaşmışdır. Yəni bu deməkdir ki, əgər əvvəllər prostat vəzi xəstəliklərinə biz 50 yaşdan sonra rast gəlirdiksə, artıq 40 yaşdan sonra bəzi bizim kişilərdə biz prostat vəzinin problemləri ilə rastlaşırıq. Prostat vəzinin xəstəlikləri kəskin və xroniki olmaqla iki qrupa bölünür və çox vaxt biz xroniki prostatitlə rastlaşırıq ki, bu da onunla əlaqədardır ki, bəzən kişilər, bəylər, onlar prostat vəzinin xəstəliklərinin ilkin simptomlarını qaçırırlar, qulaq ardına vururlar və bu nəticədə bu proses daha da dərinləşir, xroniki formaya keçir və xəstələrdə artıq tez-tez sidiyə çıxma, sidiyə çıxarkən ağrı, sidik kanalına hər hansı bir ifrazatın gəlməsi, elektrik disfunksiya, yəni potensiyanın normada olmaması və cinsi həzzin olmaması kimi hallarla rastlaşırlar və bu vaxt artıq onlar həkimə müraciət edirlər. Amma ilkin siqnallar baş verdikdə, bayaq sadaladığım sidiyə çıxarkən müəyyən bir diskomfortun olması, tam sidiyə çıxmama, sidik kanalına hər hansı bir ifrazatın gəlməsi, sidiyə çıxarkən ağrı hissinin olması, bundan başqa elektrik disfunksiya, yəni potensiyanın get-gedə zəifləməsi halları baş verdikdə onda artıq həkimi tapmaq və həkimə müraciət etmək lazımdır. Bəzi hallarda isə prostat vəzinin xəstəliklərinin müayinəsində digər metodlardan da istifadə olunur. Təbii ki, burada transrektal müayinə, yəni ki, düz bağırsaqdan prostatın müayinəsi, eyni zamanda prostat vəzinin xərçənginə şübhə olduqda prostat vəzinin biopsiyasını da edirlər ki, bu çox mühüm diaqnostik əhəmiyyət kəsb edir. Amma əsas diaqnostikasında bayaq sadaladığım kimi ilk növbədə ultrasəs müayinəsi, sidiyin müayinəsi, yəni həm əkilməsi, həm ümumi analizi, eyni zamanda silik cinsiyyət sistemi xəstəliklərinin analizi, yəni ki, ümumi yaxma və PCR metodu ilə bütün infeksiyaların əkilməsi mühüm əhəmiyyət kəsb edir ki, bu bizə kim məlumat verəcəkdir ki, prostat vəzidə hansı dəyişikliklər gedir. Və müalicənin təməlini təbii ki, düzgün müayinə, düzgün diaqnostika təşkil etdiyinə görə biz əvvəldə bu müayinələrdən istifadə edirik. Sonda mən sizə öz təşəkkürümü bildirirəm, bizim videoları izləyirsiniz və bizim kişilər hansı ki bu videonu izləyir, əgər onlarda müəyyən prostat nahiyəsində müəyyən problemlərlə yaşayırlarsa, müəyyən bir narahatçılıqlar duyurlarsa, bunu vaxtında qarşısına almalıdırlar ki, sonra gələcəkdə onlara ciddi problemlər yaratmasın. Yenə də sizə öz təşəkkürümü bildirirəm və bizim videoları bəyənməyi və bizim kanala abunə olmağı sizdən xahiş edirəm. Sağ olun, salamat qalın.